Azərbaycanda Saatlıda isə su istəyən vətəndaşlara divan tutdu. Qətarcasına, göz yaşardıcı qazda, güllədən istifadə etdi. 3 nəfər xəsarət aldı. Tutulanlar, döyülənlər. 15 yaşlı yeniyetmənin bədənində 4 güllə yarası var. Deyildiyinə görə 4 rezin gülləsi. Uşaqlara güllə açmaq, atəş açmaq yeni normadır mı? Buna münasibətiniz? Sevinç xanım, Saatlıda sadə insanların su tələb etdiyinə görə dəyənəklə, rezin güllə ilə döyülməsi, yaralanması çox ciddi bir hadisədir. Ölkə miqyaslı hadisədir. Və mən sizin sualınızın belə deyək, iki hissəyə ayrı cavab vermək istəyirəm. Birincisi, ümumiyyətlə, bu su böhranı haqqında danışmaq istəyirəm. Artıq bu bizim həyatımıza daxil olub. Kür çayı quruyur. Ümumiyyətlə, Azərbaycanın hər yerində mart ayıdır, artıq su yoxdur. İndi siz təsəvvür edin, əziz həmvətənlər, mart ayıdır bu. Bəs iyul, avqust ayında necə olacaq? Həmin bölgələrdəki insanlar içməyə su tapmayacaqlar. Heyvanlarına su tapmayacaqlar. Nəinki əkin sulamaq. Təsəvvür edirsiniz. Və bu birdən-birə yaranmayıb. Azərbaycan artıq neçə ildir bu su qıtlığına doğru addım-addım gəlir. İldən ilə su azalır, insanlara su çatmır. Nəyə görə bu vəziyyət yaranıb? Ən birinci səbəb, əziz həmvətənlər, Azərbaycan hakimiyyəti əlinin üzərində agroholding açıb. Nədir o agroholdinglər? 10 minlərlə hektarlıq əraziləri veriblər hansısa oliqarxa ya da hakim ailəyə yaxın bir şirkətə. Deməli, oran mərkəzləşmiş qaydada elektrik gedir, gübrə gedir, texnikalar gedir, subsidiya gedir, aşağı faizlə kredit verilir, Azərsuya və digər qurumlara tapışırılır, su da təmin olunur. Həmin, deməli, agroholdinglər. Bəs agroholdinglərin yaranması nəticəsində Azərbaycanda əkilən torpaqların sahəsi 100 min hektarlar artıb. Ona görə də su isə çoxalmayıb, baxın, hələ bir az da azalıb. Üstəlik də 100 min hektarlarla əlavə təsərrüfatlar yaranıb və bu təsərrüfatlar ilk növbədə su ilə təmin olunur. Həmin o kimsəsiz, sahibsiz, haqqı, hüququ olmayan kənd əhalisi ona görə də qalıb susuz. Onların o bir neçə hektarlıq sahələri baxımsız qalıb. Onlar öz həyatyanın təsərrüfatlarını becərə bilmirlər, çörəkdən məhrum olublarlar. Nəyə görə bunu ediblər? Azərbaycan hakimiyyəti uzun illər çalışdı ki, Azərbaycan əhalisinin əlindən ümumiyyətlə o pay torpaqlarını alsınlar. Yəqin ki, sonradan o oliqarxlar, hakim ailə düşündü ki, ümumiyyətlə səhv olub bu cəmaata pay torpağı vermək. Hamısını bunu almaq lazım idi cəmaatin əlindən. Nəyə görə neft qaz bizim olmalıdır, amma məsələn torpaq tam bizim olmamalıdır. İstəyirdilər ki, Azərbaycan vətəndaşları, kənd əhalisi, fermerlər bütün torpaqlarını satsınlar. Ona görə də kənd təsərrüfatını batırdılar əvvəlki illərdə. Bazar açmadılar məhsullar üçün. Yanacağın qiymətini qaldırdılar, güzəşt eləmədilər. Gübrənin qiymətini qaldırdılar, güzəşt eləmədilər. Satın alma mexanizmini aradan qaldırdılar. Xaricə satışın qarşısını aldılar. Və elə bir vəziyyət yaratdılar ki, kənd əhalisi zərərlə işləsin. İldən ilə nə əkirsən, zərərlə çıxırsan. Siz, əziz həmvətənlər, xüsusilə kənddə yaşayan, kəndlə əlaqəsi olan insanlar, siz buna şahidsiniz. Siz məndən yaxşı bilirsiniz. Bu gün Azərbaycanda elə bir təsərrüfat sahəsi yoxdur ki, orada artıq siz gəlirlə işləyə biləsiniz. Kənd əhalisi nə işlə məşğul olursa, iri zərərlə başa çatdırır. Və məqsəd bu idi ki, zərərlə işlədiyinə görə insanlar məcbur olub torpaqları satacaqlar. Kimə? Oliqarxlara, hakim ailəyə. Azərbaycan insanı da, eşq olsun azərbaycanlılara, torpağa möhkəm bağlı oldular. Zərər eləsələr də, il bəy zərərlə işləsələr də torpaqlarını hamılıqla satmadılar həmin bu oliqarxlara. O zaman nə edir hökumət? Dövlət fondunda olan torpaqlar, o cümlədən örüş torpaqlarını 100 min hektarlarla ayırdılar həmin bu agroholdinglərə. Örüş torpaqlarının örüşdən alınması maldarlığı məhv elədi. Və o cümlədən həmin o 200-250 min hektar əlavə torpaqların, çoxsu da onların şoran torpaqlardır, çox su tələb edir, onların da dövrəyə qatılması, əkin üçün istifadə edilməsi 100 min hektarlarla başqa torpaqları sudan məhrum elədi. Və ona da vicdanları çatmadı ki, yaxşı,
bu qədər əlavə su israf edirlər. Heç olmasa digər kəndlərə də su qalsın deyə bəlkə melorasiya sistemini yenidən qursunlar. O beton kanallardan istifadə eləsinlər. Səmərəli suvarma mexanizmləri qursunlar ki, su israf olunmasın. Su başqalarına da çatsın. Bunu da eləmədilər. Deməli bir tərəfdən olan suyu öz müəssisələr üçün istifadə edirlər. İkinci tərəfdən melorasiya suvarma işi batıb, suvarma kanalları tam baxımsız qalıb. O bir tərəfdən isə yağış sularının toplanması üçün də dövlət səviyyəsində heç bir iş görülmür. Ümumiyyətlə ölkə idarə olunmur. Əziz həmvətənlər, necə biraz əvvəl danışırdıq ki, Qarabağla bağlı, xarici siyasətlə bağlı hansı başı pozulluq, səriştəsizlik, bacarıqsızlıq var? Kənd təsarifatında da həmin siyasətdir. Kənd təsarifatında həmin siyasətdir və bunun acınacaqlı nəticəsidir. Baxın, əziz həmvətənlər, 70-80 milyard dollarlıq güya regionların inkişafına pul xərclənib. İlham Əliyev hər il bir dəfə nəyinsə kampaniyasını aparıb. Bir il bizi pambıq ağacına çıxardacaqdı. Bir gün bizim üçün bir il prioritet taxıl idi. Taxılçılığı artıracaqdı. Başqa bir il ümidimizi fındığa, başqa bir il baramiya bağladıq. Başqa bir il çayçılıqla güya ki, prioritet qaydada məşğul olacaqdıq. Hamısı iflasa uğruyub, əziz həmvətənlər. Biləsiniz, hamısı iflasa uğruyub. Nəyin adını çəkibsə İlham Əliyev, hansı sahəni prioritet elan edibsə, hamısı geriyə gedir. Rəqəmləri siz bizim hörmətli kənd təsarifatı mütəxəssisi və Milli Şuranın və Xalq Cəbhəsinin rəis heyətinin üzvü Vahid Məhərrəmli konkret rəqəmlərlə bu barədə danışır. Bir maraqlananlar ona diqqət eləsinlər. Mən rəqəmlərlə sizi yormaq fikrində deyiləm. Amma biləsiniz ki, bütün sahələrdə pambıqçılıqdan, taxılçılıqdan, maldarlıqdan, çayçılığa qədər, çuğundura qədər bütün sahələrdə istehsal aşağı düşüb və İlham Əliyevin şəxsən rəhbərliyi elədiyi bu avanturist və qeyri-peşəkar siyasətin nəticəsində Azərbaycanda artıq ötən il 2,4 milyard dollarlıq xaricdən ərzaq məhsulları aldı. Baxın, xaricdən Azərbaycan kimi ölkələr alar, nə bilim, telefon, maşın, bunu başa düşdüyü, kompüter. İstehsal eləmək çətindir. Amma 2,4 milyard dollarlıq ərzaq məhsulu almışıq biz xaricdən. Bir ilin ərzində və bir ilin ərzində bizim xaricdən ərzaq almağa sərf elədiyimiz dövlət olaraq pul 22% artıb 432 milyon dollar. Bir ildə, yəni 2021-ci ildə müqayisədə 2022-ci ildə əlavə 432 milyon dollarda 22% artıq biz pul xərcləmişik xaricdən ərzaq məhsulları almağa. Son 7 ilin müqayisəli təhlili göstərir ki, 2015-2022-ci illər ərzində, son 7 ilin ərzində Azərbaycandan xaricdən ərzaq almağa 2,4 dəfə artıq vəsait xərclənib. Cəmi 7 ildə 2,4 dəfə ərzağa biz xaricdən ərzaq almağa pul xərcləyirik. Baxın, Azərbaycan hakimiyyətinin bu acgöz və səriştəsiz siyasəti nəyə gətirib çıxardı? Məqsəd nədir? Daha çox qamarlamaq, hər yerə əl qoymaq. Taxılı da bunlar əkəcək, çuğunduru da bunlar əkəcək, pambığı da bunlar əkəcək, fındıqla da, barama ilə də bunlar məşğul olacaq, çayla da bunlar məşğul olacaq. Hər şey bunların olmalıdır, hər şey. Və nəticədə nə baş verir? Bütün ənənəvi sektorlar hamısı məhv olur, müflis olur. Azərbaycan kəndlisi rəqabət qabiliyyətini itirir, çünki haqsız rəqabətə məruz qalır. Bir tərəfdə havayı yerə torpaq veriblər, böyük texnika veriblər. Demək olar ki, özlərinə məxsus olan zavodların vasitəsilə gübrə ilə təmin edirlər, su ilə, enerji ilə təmin edirlər, bazarla təmin edirlər, subsidiya verirlər, kredit verirlər. O biri tərəfdə də kimsəsiz kəndçi 1-2 hektar torpaq sahəsində qalıb, hər şey ona dəfələrlə baha qiymətə satırlar. İldən ilə toxumdan gübrəyə qədər, mazuta qədər hamısının qiymətini qaldırırlar. Bazarla da təchiz eləmirlər və Azərbaycan kəndlilərinə divan tuturlar. Bəli, bu günləri o suyun kəsilməsi, suyun çatışmaması, o icebergin görünən tərəfidir. Əsas məsələ odur ki, Azərbaycan kənd əhalisinə divan tutulur. Azərbaycan kənd əhalisi bu rejimdən ən zərər görən əhalidir. İnsanların arasında, insan qruplarının arasında Azərbaycanın bugün kəndlərində yaşayanlar bu rejimin acgözlüyündən ən çox zərər görən insanlardır. Hamımız zərərin içindəyik.
hamının imkanları tıxanıb. Hardan bir işıq gəlirsə, ora barmaqlarıyla tıxıyırlar. Amma kəndi əhalisini ucdan tutma müflis ediblər. Və bütün sahələrdə bu vəziyyət davam edir. Ona görə də biz orada o haqqını tələb eləyən o 50 mi, 100 mi sadə biz vətəndaşımızın nələr çəkdiyinin fərqində olmalıyıq. Başa düşməliyik ki, o insanların artıq çarələri yoxdur. Çarələri olsaydı, onlar hansısa bir yollansa dolanardılar. Artıq dolana bilmirlər. Dolanmaq imkanları bitib. Ona görə də heç bir siyasi seçimləri olmayan, siyasi ambisiyaları olmayan bu sadə insanlar çıxıb öz etirazlarını bildirmək istədilər. Və nə ilə qarşılaşdılar? İndi yəqin ki, bizim hörmətli izləyicilərimiz o səhnələri görüblər. Mən bilmirəm, imkanımız varsa bəlkə bir də göstərəsiniz həmin səhnələri. Nə qədər orada adam var ki? Məncə 70-80 nəfər. Lap olsun 100-150 nəfər. İki kəndin fəal adamları çıxıblar öz haqlarını tələb eləməyə. Nə olacaqdı? Hakimiyyət çevrilişi olacaqdı Azərbaycanda. Bakıya yürüş eləyib gəlib parlamenti tutacaqdılar. Dövlət çevrilişi eləyəcəkdilər. Nə olacaqdı 70-80 nəfər kəndi əhalisi sözünü desəydim? Onlarla danışıq aparsaydınız. Onlarla bir normal insani münasibət qurub. Bu aksiyanın sivil qaydada qarşısı alınsaydı nə olacaqdı? Eləmədilər. Cəmi 70-80 adama qarşı dünyanın harasında görünüb belə bir insafsızlıq, belə bir qəddarlıq ki, rezin güllələrdən istifadə olunsun. 15 yaşında uşağa sən rezin güllə ilə 4 atəş açırsan. Mən şəxsən bir azərbaycanlı kimi utanıram. O 15 yaşlı yeniyetməni bu qəddar rejimin rezin güllələrindən qoruya bilmədiyimizə görə. Azərbaycan hakimiyyətinə bu imkanı tanıdığımıza görə ki, onda artıq belə fikir yaranıb ki, Azərbaycan xalqı ilə istədiyi kimi rəftar eləyə bilər. 15 yaşında uşağı yaxın məsafədən 4 rezin güllə ilə vura bilər. Əvvəlcə rezin güllələrdən istifadə elədiyini dana bilər. Amma cəmiyyətin bicanə, suskun reaksiyası görəndən sonra etiraf da edir ki, vurmuşuq. Az qalırlar desinlər, yaxşı eləmişik vurmuşuq. Məqsədimiz insanları qorxutmaqdır. Gözlərinin odunu almaqdır ki, başqaları su tələb eləməsin. Başqası torpaq, texnika, insan kimi yaşama, haq, hüquq tələb eləməsin. Ona görə bu insanları vurublar. Yoxsa ki, o 70-80 adam nəyə nail olacaqdır ki? Onların hətta tələblərini qəbul eləməsən belə, onları bir-bir aparıb maşınlara əyləşdirib harası apara bilərdilər. Məqsəd insanlara qarşı aşırı güc tətbiq eləməklə göstərmək idi ki, biz buna qadirik. Biz bilirik də siz qadirsiniz buna. Biz bilirik ki, siz işgəncə ilə adamları məhv eləmiş bir sistemsiz. Biz onu bilirik. Artıq hər şey bilir, hər kəs bilir, bütün dünya bilir ki, təkcə Tərtər işində 13 nəfər insan işgəncə altında öldürülüb bu ölkədə. Mən şəxsən tanışam sizin işgəncə aparatınızla. Onlarla, yüzlərlə azərbaycanlı keçib bu işgəncə aparatından. Ona görə də əlbəttə ki, Azərbaycan cəmiyyəti bütün bunu bilir. Amma Azərbaycan hakimiyyəti, bu rejim, əgər ümid edirsə ki, belə acımasız davranışlarla, belə qəddar davranışlarla azərbaycanlıları ömür boyu qorxuda saxlayacaq, çox yanılır. Baxın, bizim xalqımız 20 yanvarda dünyanın super gücünün tanklarının qarşısında yalın əllə dayanmış insanlardır. Həmin o 20 yanvardan sonra il yarım ölkədə fövqəladə vəziyyət rejimi hökm sürdü. Amma fövqəladə vəziyyət rejimi götürülən kimi millət yenidən meydanlarda oldu və dünyada ilin xalqı oldu. Həmin millətiyik biz. Və bir çox başqa, sadalamaq istəmirəm, situasiyalarda biz sübut eləmişik ki, əgər qərarımızı versək, heç bir qorxu bizim qarşımıza almayacaq. Çox təəssüf. Çox təəssüf, müxtəlif səbəblərdən Azərbaycan xalqı hələlik o hamılıqla mübarizə qərarını verməyib. Amma Azərbaycan hakimiyyəti başa düşməlidir, anlamalıdır ki, yalnız qorxuya istinad edərək insanları qorxudacam və onlar haqlarını tələb etməyəcəklər ümidi ilə yaşamasınlar. Azərbaycan xalqının bəlkə də həmin bu beynəlxalq təşkilatlarla da bağlı müəyyən ümidi var. Ümid edirlər ki, bütün dünya dəyişir, Azərbaycana da təzyiqlər olacaq, sanksiyalar gələcək, bəlkə sərbəst toplaşma imkanları yaranacaq, dinc mitinglərlə eləyərik. Bizim problemimiz ondadır ki, dırnaqarası problem, bu müsbət tərəfdir, çox sivil xalqıq. Əslində azərbaycanlılar dinc dəyişiklikdən yanalı. Ona görə bu günləri bu qədər haqsızlığa dözürlər. Hələ də ümidi var bu xalqın ki, məhz dinc üsullarla bu ölkədə dəyişiklik etmək mümkün olacaq.
Ama siz ne eləyirsiniz? Elinize düşen balaca bir fırsatdan istifadə edib millətə divan tutma, göz kırma, insanları qorxutma. Ve bundan ötürü eliniz gelir ki, 15 yaşında uşağa rezin güllə ilə 4 dəfə ateş eləyəsiniz. Yaxın məsafədən bunu eləyəsiniz. Belə bir acımasızlığı, belə bir qəddarlığı Azərbaycan xalqı heç kimə bağışlamaz. Ona görə də mən sonda demək istəyirəm ki, əziz həmvətənlər, əlbəttə ki, o dəyişikliklərin küləyi Azərbaycanda da gəlib çapılacaq. Əlbəttə ki, bütün beynəlxalq avtoritar rejimlər kimi Azərbaycandakı ailə hakimiyyəti də sökəcək. Dəyişikliklər labüddür. Amma biz özümüz də gərək mütləq hərəkət eləyək ki, o dəyişikliklərin Azərbaycana gəlməsini sürətləndirək. Rejimə isə demək istəyirəm ki, qorxunun acələ faydası yoxdur. Və Azərbaycan xalqını sona qədər qorxutmaq onsuz da mümkün olmayacaq. Çünki Azərbaycan xalqı artıq bilir ki, əslində siz ona görə xalqı qorxutmağa çalışırsınız ki, özünüz də qorxursunuz. Başa düşürsünüz ki, dünyadakı bu qlobal dəyişikliklər bir gün gec, bir gün tez, bir il tez, bir il gec gəlib Azərbaycana da çatacaq. Mütləq gəlib çatacaq.